Size Arıcı Vidadinin 100% təbii ve temiz balını teklif edirik. Ekrandaki nömrəyle əlaqə saxlayaraq elde edebilirsiniz. Çatdırılma pulsuzdur. Koronavirusa yoluxma sayının günü-gündən azalması artıq məhdudiyyətlərin götürülməsi işçi qüvvəsi və əmtənin sərbəst hərəkəti ilə nəticələnəcək. Cənab Prezident də müəyyən sahə üzrə rəhbər təyin etdikdə və auditoriya qarşısında çıxış etdikdə hər zaman əmək haqqı iş yerlərinin artırılması insanların sosial rifahının yaxşılaşdırılmasına xüsusi diqqət yetirir. Müəyyən problemlər var və insanların narahatlığını bölüşürük. Bununla bağlı biz parlamentdə vaxtaşırı müəyyən təkliflər irəli sürmüşük. Şəxsən özüm belə bir təklif etmişəm ki, ölkəmizdə işsizliyin səviyyəsi yüksək olan müəyyən regionlarında vergilər azaldılsın. Bununla sahibkarlar daha çox qazanmağa və iş yerləri yaratmağa maraqlı ola bilər.